Salam dostlar, necəsiniz? Bu gün kanalımın ilk videosu ilə qarşınızdayam. Bu günləri Minecraft oynayacağıq. Like atın, abunə olun. Tez gecikmədən oyunumuza başlayaq. Let's go! İnanıram ki, bu kanalda çoxlu abunə yığa biləcəyik. Və mənimlə oynamaq istəyənlər abunə olsun, yorum atsın. Kimin yorumuna daha çox bəyəni gəlsə, onunla Minecraft oynayacağam və istəsə YouTube'da da paylaşacağam. Like atın, abunə olun. Mən də video çəkim. Gələn videonun gəlməyi üçün 15 like, sadəcə 15 like bəsdir. 15 like atın, bəs eləyir. 15 like sonra gələn videonu atacağam. Gələn videolarda nə oyunlar olsun, istədiyiniz oyunları da deyin, biz də oynayaq. Və davam edirik. Tez ağac yığaq, görək bu günləri sağ qala biləcəyik. Ev tikməyə çalışacağam. Bu niyə bug'lı olur? Hər neysə. Məncə əylənəcəksiniz bu kanalda. Hər neysə. Qaç, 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 qaç. Dostlar, çox vaxt. Bu şəkər kamışlarını yığın. Çox evinizi, yəni başqa yerlərə tikməyə gedəndə bunlar çox lazım olur. Elə siz də yəni istəsəniz elə yerdə tikin ki, dəniz olsun ki, orada şəkər kamışları olsun. Yoxsa şəkər kamışı tapmaq çətin olur. Yəni o birisi xəritələrimdə oynayanda çox yəni əziyyət çəkirəm onları yığmaq üçün. İndi ilk öncə odunlar, yaxşı odun yığaq, sonra daş əşyaları keçək və sonra ev tikək. Görək bir gün oyunda sağ qala biləcəyikmi? Tez, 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 tez. Aha, indi bu qədər odun hələlik bəsdir. Crafting. Bəli, indi bir dənə qazma bəs eləyir. Dostlar, mən sizə əgər bilirsiniz, sizə tövsiyəm olsun ki, ilk həmişə taxta qazma eləyin ki, gedib promoy daş əşyalar yığın, daş yığın, sonra daş əşyalar eləyin ki, sonra daha güclü olsun da. Hamı taxtalarımız bir də boşa getməsin. Bir də taxtadan qılınc balta eləməyin. Tez bir dənə qazma eləyin, daş qasın, sonra vsyo. Gedin bütün əşyalarınızı qırın. Bilmirəm, bilirdiniz ya da bilmirdiniz, amma yenə də dedim də. Görək gələn bölümlərdən olacaq. İnşallah bu bölüm ev tikə bilərik. Tikə bilməsək də gələn bölüm söz evimizi tikəcəyik. Görək nə olacaq. Məncə bu qədər daş bəs eləyər. İndi yuxarı çıxırıq. Axşamın olmağına az qalıb. Bu gecə görək sağ qala biləcəyikmi? Ayda. Hər nəsə. Tez-tez düzəldək. Çubuq lazımdır. Çubuq. Qılıncımızı düzəltdik. Ayda, keşke qılınc düzəltməzdim. Daş israfı. İndi də inventörümüzü düzəldək. Qıraq. Qırıldadaydı. Hər nəysə. Gedək. Evimiz harda olsun? Düzənlik kimi bir yer tapa bilsək. Oha, oyun neyse, tamam. Bəli. İndi evimizi tikək. Evimiz ağdan olacaq. Keşke qara taxtalardan olsaydı. Hər neyse. Keşke qara taxtalardan olsaydı. Adı yadımdan çıxdı taxtadan. Hər neyse. Evimiz dəniz kimi, göl kimi bir yerin kənarında olsun. Adı boz taxtalardan. Belə bir yerlərdə olsun ki, qəşəng mənzərəli olsun. Həmişə kimi şəkər kamışlarına bax. Mən evimi bura tikmək istəyirəm. Sizcə yaxşıdır. Bütün taxtalarımızı düzəldək ilk öncə. Tez düzəlsin. Keşke burada bir şey eləsəydilər, belə basan kimi bütün hamısı birdən craftlansın. Bilən varsa modun adını desin, yükləyim də. Üzü beləncin olsun belə. Yəni o qədər də gelişmiş ev eləmək istəmirəm. İstəyirəm əslində əşyalarımız olsa. Kasıb adam. Bəli. İndi buradan da biraz belə çəkək. İlk bölümə görə məncə yaxşı ev olacaq dostlar. Rəydə bildirərsiniz. 2 dənə qapısı olsun. Və buranı çəkək. Ses. Görürsən bu evi tamamını bitirə bilərik videonun sonuna qədər. Çalışacağım bitirək dostlar. Az kaldı. Ay bir. Kuka sen kimsin? Hər neyse. Niyə qazmayla qırırdım? Hər neyse. Deyəsən bu videoda hər neyse sözünü ətraf işlətdim. Bəli. İndi biz bunları qıraq. Ondan sonra yerini düzəldək evin altını. Ondan sonra da gedək şüşə yığaq. Yəni qum. Qumla şüşə düzəldək. Və evimizin şüşələri də olsun. Buranı da qıraq ki, sonra evi tikəndə düşürsən. Hələ buraları bundan qoyum. İndi gedim biraz bundan yığım. Tez. Bu video boyunca tikməliyəm bu evi. Tez. İstəyirsinizsə dostlarım bu videoya gəlsin. Yox, dostlarım serverə gəlsin. 20 like atın. Dostum da gəlsin. Gəlin bölümdə. 20 like. Nasıl ücretsiz şeydir. Atın lan, ne olacak? Cəmaatın videosuna 3000, 4000 bəyəni gəlir. Bizim videoya heç bir dənə gəlmir. Biz video atırıq ki. Hər neysə. İnşallah bizə də 3000, 4000 bəyəni atarlar. İnanıram ki, belə bir şey olacaq. Bunu da qıraq. Bu videoda, deyəsən bu videoda tikəməyəcək evi. Çox gec alınır. Evi şüşəsiz eləsək, gələn bölüm şüşəli eləyək. Yox, məncə. Görək hələ bir tikə bilərikmi? Tez. Hah, şüşə. Bura bitdi. Qoyun olsaydı. Ay da creeper. Creeperlardan, yəni ondan bütün məncə hamının zəhləsi gedir. Zəhləsi getməyən adam yoxdur. Keşke oyundan qaldırsalar, amma oyunun maraq qalmaz. Ayda. Neyse. Bəli, bunu düzəltdik. Davam edək. Bu videoda deyəsən evimiz şüşəsiz olacaq. Heç evimiz tam olmayacaq. Bəli. Evimizin qalanını bundan eləyək. Yox. Ona görə də gedib nə etməliyik? Taxta yapmalıyıq. Aaa, creeper. İnşallah ölməliyik, inşallah ölməliyik. Patlayacaq. A, patladı da. Gibi. Öldük. Ayda. O, bura haradır? Ayıp yox dostlar. Bay bay. İnşallah gələn bölümündən hamısını yığa bilərəm. Like atın, abunə olun. Bu videonun qalanının gəlmək istəyirsinizsə like atın, abunə olun. Bay bay.